Başlanğıcıca Azərbaycanla Rusiya sərhəddində Samur çayından götürən və uzunluğu 182 kilometr olan Samur-Abşoron kanalı Hazırda Respublikanın şimal bölgəsində rayonlarının 150 min hektara yaxın torpaq sahəsini suvarma suyu və Bakı, Sumqayıt şəhərlərini, hətta belə Abşoron yarımadasını içməli suvarma və texniki su ilə təmin edən iri miqyaslı kompleks su təsərrüfatı obyektidir. Səmurabşurun suvarma sisteminin yenidən qurulması layihəsini daxil edən Bərfərəcay taxta körpü və taxta körpü Ceyranbatan kanallarının taxta körpü su anbarının su elektrik stansiyası ilə birlikdə tikintilərinin beynaxaq maliyyə qurumlarının krediti və Dövlət Neft Fondunun vəsaiti hesabına 2013-cü ildə başa çatdırılması, Respublikanın şimal zonası rayonlarında və Abşeron yarımadasında 150 min hektara yaxın mövcud əkin sahələrinin su təminatının yaxşılaşdırılmasına və 30 min hektar yeni torpaq sahələrini suvarma suyu ilə təmin etmək də onların kənd təsərrüfatı dövrəsinə cəlb edilməsinə şərait yaradıb. Buna görə də Prezident İlham Əliyevin tapşırığına əsasən həmin layihənin icrası davam etdirilir. Dövlət başçısı Samur Abşoron kanalını qidalandırmaq üçün şimal çaylarından su götürücü və naqillətmə qruplarının tikintisi, Şabran, Siyəzən, Qızı rayonları üzrə suvarılacaq torpaq sahələrinin planı, Samur Abşoron suvarma sistemi zonasında həmin rayonlardakı mövcud suvarılan torpaqlarda su təminatının yaxşılaşdırılması və yeni suvarılan torpaqların istifadəyə verilməsi Şəhər Samur Abşurun kanalı sistemi üzrə mövcud və yeni suvarılan torpaqların planı ilə tanış oldu. Meliorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinin sədri Əhməd Əhmədzadə prezident İlham Əliyevə məlumat verdi ki, Taxta körpü suanbarının istifadəyə verilməsi ilə əlaqədar layihə zonasında yerləşən rayonlarda yeni suvarılan torpaqların müəyyən edilməsi ilə əlaqədar dövlət başçısının verdiyi tapşırığın icrası olaraq aparılan araşdırmalar nəticəsində Samur Abşurun suvarma sisteminin yenidən qurulması layihəsində 30152 hektar. O cümlədən Şabran rayonunda 13678, Siyəzən rayonunda 7962 və Xızır rayonunda 8513 hektar yeni suvarılan torpaq sahələri müəyyən edilib. Binaqaq məsəadçilər tərəfindən Samur Abşuron suvarma sisteminin yenidən qurulması layihəsinin davamı olaraq Xızıl, Siyəzən və Şabran rayonlarında yeni suvarılan torpaqların istifadəyə verilməsi üçün əsasən mütərəqqi suvarma texnikasının tətbiqi ilə mineralativ tədbirlərin eləcə də mövcud suvarılan torpaqların su təminatının yaxşılaşdırılması layihə sənədləri hazırlanıb. 1-ci növbədə Xəsir rayonunun inzibati ərazisində yerləşən yeni suvarılan torpaqların istifadəyə verilməsi üçün müdarativ tədbirlərin layihə sənədləri tamamlanaraq tikintiyə hazırlıq işlərinə başlanılır. Səlsən rayonu üçün layihə sənədlərinin hazırlanması başa çatmaq hərefsindədir. Çabran rayonunda isə bu işlər davam etdirilir. Bildirildik icazə ilə dövlət Neft fondundan Samur abşorun suvarma sisteminin yenidən qurulması layihəsinə ayrılmış vəsait hesabına Xəsir və Səlsən rayonlarında yeni suvarılan torpaqlarda müdarativ tədbirlərin aparılmasına başlanıb. 1-ci mərhələdə Xızır rayonunun 3396 hektar suvarılacaq torpaq sahələrində bu işlər tamamlanaraq istifadəyə verilməsi nəzərdə tutulur. Eyni zamanda Dövlət Neft Fondunun vəsaiti hesabına Samur abşığı onun kanalının 50-ci kilometrliyində yerləşən Qusarçay, Qudalçay, Quruçay, Ağçay, Qaraçay və Çağacubçay şimal çaylarından su götürücü və nəqlədic kanalların tikintisinin layihə sənədləri hazırlanaraq cari də Qusarçay və digər 2 çayda tikinti işlərinə başlandı. Bu tədbirlərin başa çatması ilə Samur-Abşeron kanalına orta su yolu illərdə əlavə 322 milyon kubmetrdən çox suyun verilməsinə, bununla da bu çayların zonasında yerləşən mövcud suvarılan torpaqların su təminatının yaxşılaşdırılmasına imkan yaranacaq. Prezident İlham Əliyev yerinə işə yol olunmuş Taxtakörpü-Ceyran-Batan kanalında suvarma suyunun yeni suvarılan torpaqlara verilməsi üçün inşa ediləcək su buraxıcı qurğunun təmin edildi. Layihəyə əsasən Qəzər rayonu üzrə yeni suvarılan torpaq sahələri dəqiqləşdirilərək onun 9609 hektar və su təminatı yaxşılaşdırılacaq mövcud əkin sahələri 2970 hektar olmaqla cəmi 12579 hektar müəyyən edilib. Layihədə yeni inşa olunmuş Taxta körpü-Ceyran-Vatan kanalından suvarma suyunun mövcud və yeni suvarılan torpaq sahələrinə verilməsi üçün ümumi uzunluğu 261.4 kilometr, o cümlədən 194.5 kilometr qapalı və 66.9 kilometr açıq suvarma şəbəkələrindən ikincisi nəzərdə tutulub. Torpaqların mineralativ vəziyyətinin yaxşılaşdırılması məqsədi ilə 630 hektar torpaq sahəsində qapalı drenaj şəbəkəsi layihələndirilib. Dövlət başçısı bölgə üçün çox mühüm əhəmiyyət kəsbidən layihənin yüksək səviyyədə icrası ilə bağlı tapşırıq və tövsiyələrini verdi.